Paris 2024 yay olimp oyunlarına vəsqə qazanan idmançılarla görüş keçirilib. Tədbirdə çıxış edən Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingi Hüseynzadə olimpiyadanın idmançılarımız üçün uğurlu keçəcəyinə və medal sayının çox olacağına inandığını deyib. Ölkəmizin ilk dəfə olimp oyunlarında komanda idman növünə təmsil olunacağını bildirən komitə rəsmisi atletlərimizə uğurlar arzulayıb. Qeyd edək ki, Paris 2024 yay olimp oyunlarında Azərbaycan 48 idmançı ilə təmsil olunacaq. Onların hər biri Fransa paytaxtında mükafat qazanmağa iddialıdır. Komandamızın lideri, güləş üzrə dəfələrlə dünya və Avropa çempionu Hacı Əliyev yarış öncəsi təəssüratlarını bölüşüb. Sonuncu bizim təlim məşqimiz olacaq 2 gündən sonra Qubada və biz birbaşa Qubadan artıq Parisə yollanacaq. Şükür Allaha, məşqlərimiz yaxşıdır, bəzi xırda zədələr olsa da, amma mənə elə gəlir ki, nə qədər də zədələrimiz olsa da bu olimpiya oyunları bizim üçün çox dəyərli bir yarışdır. Yəni, biz mənə elə gəlir ki, bunun ötəsindən, bunun üzərindən gəlməliyik və gözəl bir qələbə ilə, gözəl bir qələbələrlə inşallah vətənə qayıdarıq. Qeyd edək ki, Paris yay olimp oyunlarının açılışı iyulun 26-sında olacaq. 4 illiyin zirvə yarışlarına avqustun 11-inə yekun vurulacaq.